Bakı şəhərində Formula 1 Azərbaycan Qran Prisinə hazırlıq məqsədi ilə yollarda quraşdırma işləri sürətlə davam edir. Belə ki, axşam saatlarından etibarən Səməd Vurğun küçəsinin Neftçilər prospekti kəsişməsindən Zərifə Əliyevə küçəsi kəsişməsinə qədər olan hissəsi nəqliyyata bağlı olacaq. Eyni zamanda Xocalı prospekti və Yusif Səfərov küçəsi ilə kəsişmədə olan ara kəsmə də ləğv olunub. Belə olduğu halda yol sürücülərlə yanaşı piyadalar üçün də təhlükəsiz sayılacaq. Bura hamımızın tanıdığı Xocalı prospektinin Yusif Səfərov küçəsi ilə olan kəsişməsidir. Əvvəllər bağlı olan bu ara kəsmə indi ləğv edilərək sürücülər üçün nizamlanan yol ayrıcılığı yaradılıb. Məqsəd yol hərəkətinin təkmilləşdirilməsi və sıxlığın aradan qaldırılmasıdır. Bununla da Xocalı prospekti ilə hərəkət edən nəqliyyat vasitələri birbaşa sola dönə biləcəklər. Buradan sola dönmək yaxşıdır da, gedib qabağdan razvara deyirdim, çətin olurdu, profik olurdu. O bir dənə yolu fırlanıb qayıtmırıq da, yəni buradan rahat girib saxlayırıq, Neftçilər xəstəxanasının qabağında. İnterdol məsələsində də həmsən işinlər üçün bax. Rahatdır, çox olarsın da rahatdır. Belə yaxşıdır, belə yaxşıdır, həm ekonomik vaxtı qazanırıq, həm belə daha yaxşıdır, get-gedə daha yaxşı olur. Ərazidə həmçinin piyada keçidləri işıq borda quraşdırılıb. Yoldakı edilən dəyişiklik sayəsində 140 avtobusun hərəkət trayektoriyası və səyahət müddəti də qısalıb. Avtobusun hərəkətində hər dövrdə 1300 metr məsafəyə qənaət etməyə imkan verəcək və həmçinin də təxminən 20-25 dəqiqə ləngimələrin azalmasına səbəb olacaq ki, bu da sərnişinlərə göstərilən xidmət səviyyəsinin yüksəlməsinə gətirib çıxaracaq. Eyni zamanda qeyd eləmək istəyirəm ki, yaxın günlərdə həm Yusif Səfərov küçəsindən də Xocalı prospektində velosipedlər üçün də velosiped çıraqları təşkil olunacaq ki, bu da digər küçələrlə əlaqələndirilmiş şəkildə olacaq ki, nəticədə mikromobillik vasitələrində hərəkətini həm təhlükəsiz, həm də səmərəli etmiş olacaq. Şəhər istiqamətinə yönəlmək istəyən nəqliyyat vasitələri isə Yusif Səfərov küçəsi ilə kəsişmədən sağa dönərək tunelin yaxınlığından geriyə dönə bilərlər. Maya Sabirqızı, Əvəz Hacıyev, İTV Xəbər.